İrmiyanvar dairəsindən Ziya Bünyadov prospekti istiqamətində olan avtomobil yolunun bir hissəsində aparılan təmir işləri yekunlaşıb. Artıq yolda üfüqi nişanlanma işləri həyata keçirilir. Bundan əvvəlsə Müzəffər Həsənov küçəsindən 20 yanvar dairəsindən Şərifzadə küçəsinə qədər olan hissəsinin təmiri həyata keçirilərək istifadəyə verilib. Daha sonra isə 20 yanvar dairəsinin bu hissəsində işlərə başlanılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəflinin sözlərinə görə ərazidə kommunikasiya xətlərinin çəkilişi tam yekunlaşıb. Burada asfalt beton örtüyünün yenilənməsi işləri həyata keçirildi. Artıq yekunlaşmaq üzrədir. Son tamamlanmış işlər aparılır. Bu istiqamətdə hərəkət tam olaraq bərpa olunacaq. Qeyd edim ki, hazırda asfaltlanma işləri yekunlaşıb, söz gedən hissə sürücülərin yenidən istifadəsinə veriləcək. Məlumat üçün bildirək ki, mayın 16-sından etibarən sözü gedən ərazidə yeraltı kommunikasiya xətlərinin yenilənməsi işləri ilə əlaqədar yolun bir hissəsində avtomobillərin hərəkəti məhdudlaşdırılmışdı.